Dostlar, video kanalına kanalına hoş geldiniz. Bugün gördüğünüz gibi dostlarımla bir yerdeyim. Bugünlerim Ali'nin telefonuyla 666'ya zəng eləyəcəyik. Görək nə cavab verir. Və dostlar, sizə bu video gözəl, çox gözəl bir like gəlməsini istəyirik. Çünki çox böyük bir pox. Bu videoya 15 like gələrsə, Yunus bir qorxulu bilir, gedib onun qapısını qıraraq içinə girəcək. Ha, heç nə. İndi gir. Gir bir zəng eləmək yerinə. Gir. İndi dostlar zəng eləyək. Giriyoruz buna. Giriyoruz nədir? Azərbaycan zəng. 66. Baxın dostlar. Göstər dostları. Əli. Gördüyünüz kimi az bu elədi. Yenə zəng eləyoruz. Verim o. Dostlar zəng edir. Götürən yoxdur. Yox, götürən yoxdur dostlar. 999 digər vaynerlər gördüyünüz kimi yalandan nəsə effekt verirlər. Çünki 666-ya gözünüzün qabanda zəng eləyib, bir də zəng elə. Ancaq açmır. Zəng gedir gör. Dostlar, bu arada dostlar, kimsə götür telefonu, indi baxaq. Alo. Səs çıxartmır. Sağ ol. Səsə danışma, nə səs çıxartmır. Dostlar, açır səs çıxartmır. Bir də gözlə. Gözümlə ilə görməsəm inanmaram. Zəng elə. Aç. Dostlar, bu arada həqiqətən 15 like keçsə və 15 like arası gəlsə, qorxulu evə girəcəyik. Hər şey mənim boynuma. Bəlkə 0666-ya hardan zəng eləyirdi? 999-a zəng eləyirdi. 999, gördünüz kimi dostlar. 999. İndi zəng eləyək. Yox, bu nömrəyə zəng çatmır. Sonra gözlə, bir nömrə də var. Mən onu da zəng edeyim. 777-ləri. Yox, 6666. 6666. 6666. Bu da götürmədi. Demək ki, dostlar, like atmayı unutmayın. 20 like-a bu Yunus. Bəli. Üçümüz deyil, dördümüz. Dostlar, zəng edir. Bunu isə vaynerlər düz deyir, görək, zəhk edir. Götürən oldu. Qələtin elə. Götürən yoxdur dostlar, yox, boş-boş özümüzü yormuyor. Yalandan bunlara görə də telefonuna kontrol yüklədik, payif elədik. Heç nə, sağ olun dostlar, like atmağı unutmayın, abunə olmağı unutmayın. Qorxulu videoya 15 like gəlsə girəcək, sağ olun.